Balakən rayon polis şöbəsinin əməkdaşları narkotik vasitələrin qanunsuz dövriyyəsi və kultivasiyasına qarşı əməliyyat tədbiri keçirib. Əməliyyat zamanı narkotik tərkibli bitkilərin əkilib becərilməsi ilə məşğul olmaqda şübhəli bilinən rayonun Şərif kənd sakini Şirin Süleymanov saxlanılıb. Onun yaşadığı evin həyətinə baxış zamanı istixanada əkilib becərilməsi qadağan edilən hündürlükləri 90 sm-dən 120 sm-ə qədər olan çətinə kollar aşkarlanıb. Fərdi yaşayış evinin həyətində narkotik tərkibli bitkilərin qanunsuz kultivasiyasına məşğul olmasına dair məlumat daxil olmuşdur. Həmin məlumat əsasında keçirilmiş tədbirlər nəticəsində Şərif kənd sakini Şirin Süleymanovun həyətindəki bağ keçirilən zaman həyətdəki istixanadan 4 ədəd hündürlükləri 90-123 sm aralığında ümumi çəkisi 820 qram olan xüsusi qaydada aqrotexniki formada qulluq edilmiş narkotik tərkibli çətənə bitkiləri aşkar edilərək götürülmüşdür. Saxlanılan Şirin Süleymanov narkotik vasitəni yanvar ayında əkdiyini və xüsusi qulluq göstərərək yetişdirdiyini bildirib. Yanvar ayının axırı fevral ayında əymişəm 4 dənə nə 4 ədəd. Qulluq eləmişəm, özümün istifadəsi üçün əkmişdim. Polis əməkdaşları gəlib yaxalayıb tutub məni şöbəyə gətiriblər. Faktla bağlı Balakən rayon polis şöbəsində araşdırma aparılır.